Ведь вообще-то командир должен приехать, может, тут вот Звали вы? Звали? Сейчас или свяжется. 44 günlük vətən müharibəsində Azərbaycanın qazandığı qələbəyə kölgə salmağa çalışan erməni işğalçıları biz sadəcə Azərbaycan ordusu ilə deyil, həmçinin türk komandoları, Suriyadan gətirilən muzlular və sairləri ilə də vuruşduq deyə həyasızcasına öz məğlubiyyətlərinə don geyindirməyə çalışırdılar. Lakin bütün səylərinə baxmayaraq Azərbaycan silahlı qüvvələrinin igid oğulları canı qanı bahasına qazanılan qələbəyə xələl gətirə bilmədilər. Və buna heç zaman müvəffəq olmayacaqlarını anlayan mənfur qonşularımız noyabr ayından bu yana dezertir, satqın, vətən xaini axtarışındadırlar. Və bununla bərabər erməni ordusunda xidmət etməkdən boyun qaçırandıqların yerinə milliyyətcə rus şəxsləri xidmətə qəbul edirlər. Buna ispat edən video kadrlar sosial şəbəkələrdə yayılıb. Təmas xəttində ön xəttdə səngər qazan rus əskər Azərbaycan ordusunun hərbiçiləri ilə söhbət əsnasında bildirib ki, o bir neçə gün olar ki, Dağlıq Qarabağdakı qanunsuz erməni hərbi birləşmələrinin tərkibində xidmətə başlayıb. Ağdərədə xidmət edirəm, Rusiya vətəndaşıyam, Krasnodar şəhərində yaşayıram, amma hazırda burada xidmətdəyəm, traktorla səngər qazıram deyə o bildirib. 9 noyabrda imzalanan üç tərəfli bəyanata əsasən, Dağlıq Qarabağda yerləşdirilən Rusiya sülhməramlı qüvvələrinin komandanı erməni separatçılarına qərar gərən Rüstəm Muradovun bundan xəbəri varmı? Sözü gedən bəyanata imza atan Azərbaycan hakimiyyəti Rusiya Federasiyasının sülhməramlı kontingentinin erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdiriləcəyi maddəsinin yerinə yetirilmədiyinə niyə göz yumur? Onu bilir, qonur Rus olduğu. Bu ərtibə suda kap etap atqar. Ağdərə? Da. Bütün ön xətt boyu səngər qaldı.